Salam, hər vaxtınız xeyirli olsun dəyərli YouTube kanal izləyicilərim. Yeni dizaynda, yeni təmir, yeni satışa çıxarılmış. Deyərdim ki, hələ satışa çıxmayıb, iki çəkilişi biz eləyirik. Çünki evimizin təmiri hələ tamamlanmayıb. Deyərsiz, tamamlanmayıbsa, niyə belə tez çəkiliş? Çünki satışda olan bu kvadratda belə genişliyində və təklif edəcəyim qiymətə belə ev yoxdur. Onu da qeyd edim ki, təmirə aid son tamamlanma işləri qalıb ki, divar çağızları və qapının qoymağı qalıb ki, zövqünüzə uyğun seçə bilməyiniz üçün çəkilişi öncədən edirəm. Həyətin tam etdə döşənilib, xarici görünüşü tam hazırdır. Evimizin tikilişi tam qoşadaşla tikilib, mərtəbələr arası monolit betondur. Baxın, pulla idarə olunan giriş qapısı, əlavə də əl qapısı var. Həyətin bu hissəsində əkin üçün yer saxlanılıbdır. Gördüyünüz kimi. Və keçək evimizin iç təqdimatına. Pilləkənlərimiz də ağlaydaşlarla döşənilib. Giriş qapısından içəri daxil olduqda geniş bir dəhliz qarşılayır bizi. Döşəmə gördüyünüz kimi mərmərdir, təbii ki, stipoldur. Sağ tərəfdə qonaq otağımız, gözəl işıqlı bir geniş qonaq otağımız var. Və onu da qeyd edim ki, bu evi təmir edən, bəlkə də əgər bazarda evlərə baxmışsınızsa, yəni satış bazarında, ev bazarında, Yaşar bəyi tanıyarsınız. Yəni, onun elədiyi təmir, ideal təmirdir, söz ola bilməz. Onun elədiyi təmirləri ev sahibi gəlir ki, imenli Yaşar bəyin təmiri olsun. Bax, həmin şəxsin təmiridir. Mətbəximizin də genişliyi göz qabağındadır. Gördüyünüz kimi mebel arası döşənilibdir. Pəncərələr, şəbəkə pəncərələr. Divar kağızlarını istəsəniz öz seçiminizlə də seçə bilərsiniz. Ev sahibi də seçə bilər. Və pilləkənimiz də ki, taxta deyil. Tökmə beton, üstü mərmər daşlarla döşənilibdir. Təbii ki, bu rəngə də uyğun açıq qəşək divar çağızları seçiləcək. Kollektor sistemi buradadır. Gördüyünüz kimi kombi sistemi burada quraşdırılacaq. Mətbəximiz də gördüyünüz kimi bəyaz rəngdən istifadə olunur. Evdə işıq yanmadığı üçün ola bilər, rəngi biraz fərqlənə bilər. Açıq rəngdir, gördüyünüz kimi bəyaz rəng. Döşəməsi də tavan hissəsi, tavan hissəsi asma tavanla yığılıbdır. Evdən xoşuma gələn ki, dəhlizin geniş olmağı və otaqların da bölgüsü genişdir. Yəni, sıxıcı ev deyil. Mərtəbə arası monoliti görürsünüz. Mərtəbə arası monolit beton. Evimiz ağardılıbdır. Bir tək divar çağızının vurulmağı qalıbdır. Giriş qapısından, baxın, ikinci mərtəbəyə qalxdıqda sağ tərəfdə yerləşir sanitar qovşaq. Təbii ki, buna görə keçə bilməyəcəm. Geniş sanitar qovşağı var və yataq otaqlarımız. Bu yataq otağımız ən üstün cəhəti eyvana çıxışı olmalıdır, gördüyünüz kimi. Bunda buna sonradan keçəcəm. Digər yataq otağımız, otaqlarımızın kvadratı həqiqətən yetər qədər geniş və pəncərələrinin qarşısı açıq və bu yataq otağımız ən geniş yataq otağıdır, valideyn yataq otağı. Gördüyünüz kimi, hər bir pəncərəsinin qarşısı açıq. Və qiyməti açıqlayayım sizə. Abşeran rayon masajı qəsəbəsində 6 nömrəli məktəbə çox yaxın bir ərazidə, hündür bir ərazidə ətraf yaşayır və Duz gölünə panoraması olan evimiz çıxıb 115 min manatla satışa. Sənət kupça, kommunallar, qaz, su, işıq, mərkəzi, kanalizasiya. Real alıcıya təbii ki, razılaşma olacaq. İzlədiyiniz üçün təşəkkür. Ətraflı məlumatı üçün 070-330-90 nömrəmlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün bir daha deyirəm, təşəkkür.